Əsəbi vaxtı özünüzü sakitləşdirməyin bir neçə yolu. Əziz izləyicilər, xoş gördük sizləri Sənə Maraqlıdırsa kanalında. Videonu izləməmişdən əvvəl kanala abunə olun. Deməyin ki, sonra olaram. Elə indicə kanala abunə olun. Və videonu izləyəndən sonra videodan xoşunuz gəldisə, videonu bəyənin. Hər birimizin həyatında elə anlar olur ki, nəyəsə kiməsə əsəbləşir, stres keçiririk. Kimisə dediyi hər hansı bir söz və ya hərəkət bizi qıcıqlandıra bilər. Bəs necə edək ki, sağlamlığımızı qoruyaq və psixoloji durumumuzu tənzimləyək? Çox araşdırdıq və müxtəlif psixoloqların rəyini oxuduqdan sonra belə bir nəticəyə gəldik ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bizlərə nəsihət vermişdir. Elə bu məsləhətləri öyrənib həyatımıza tətbiq edə bilsək, heç vaxt etdiyimiz işin peşmançılığını çəkmərik inşallah. Qəzəb cəhənnəmdəndir, onu su ilə söndürür. Qəzəbləndiyiniz zaman ən yaxşı hərəkət dəstəmaz, yəni abdəz almaqdır. Deməli, əsəbi olan zaman əsəbləri ən yaxşı sakitləşdirən əllərimizin, ayaqlarımızın soyuq su ilə yuyulmasıdır. Bundan başqa, duruş vəziyyətini dəyişmək daha düzgündür. Məsələn, ayaq üstə olan zaman oturmaq, oturan zaman uzanmaq kimi hərəkətlər də əsəbləri sakitləşdirir. Əsəbləşən zaman, hər kimsə öz-özünə azğınlaşmış şeytanın şərindən Allaha sığınıram desə, həmin anda əsəbləri sakitləşir inşallah. Digər bir çarəsi isə əsəbləşən zaman ayətəl kürsünü ya özünüzün oxuması, ya da ki, sizə kimsə kənardan yoldaşınız, dostunuz, tanışınız, yaxınınız və yaxud tanımadığınız bir insanın oxuyub üzərinizə öfürməsi sizi dərhal sakitləşdirər inşallah.